Prezident İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş şəxslərə müharibə veteranı adının verilməsi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Bununla bağlı prezident az məlumat yayıb. Sərəncam əsasən 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-na dək olan dövrdə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş şəxslərə veteranlar haqqında Azərbaycan Respublikasının qanunu ilə nəzərdə tutulmuş qaydada Azərbaycan Respublikası Nazirlər Kabinetinin müəyyən etdiyi kateqoriyalar əsasında 2022-ci il yanvarın 1-dən etibarən müharibə veteranı adının və Azərbaycan Respublikasının müharibə veteranı vəsiqəsinin verilməsi, habelə Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 15 aprel tarixli 641 nömrəli fərmanına uyğun olaraq müharibə veteranlarına Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təyin edilməsi və ödənilməsi təmin ediləcək.